Bəli, son günlər avqustda payız havasını yaşayırıq deyənlərin fikri tam sübut olundu. Doğrudan da bugünkü hava şəraitini avqustda yox, sentyabrın ortalarında yaşamağa alışmışıq. Üstəlik bir ilk də yaşandı. Avqust ayında qar yağdı. Bəzi əraziləri sel bastı və təbii fəlakət fəsadsız ötüşmədi. İndi həmin görüntüləri təqdim edəcəyik. Artıq cəmaat peyin təzə ilə sobaları qalamaq üçün hərəkətə keçir. Kadırlar Qubanın Xınalıq kəndindəndir. Sanki avqustun 23-ü yox, soyuq şaxtalı yanvar aydı. Bu ərazilərə səhər saatlarından qar yağmağa başlayıb. Temperatur ciddi şəkildə aşağı inib və havanın birdən-birə belə dəyişməsi təsərrüfata ciddi ziyan vurub. Elə bil ki, qış təzədən geri qayıdıbdır. Dünən axşam saatlarında başlayaraq Şahdağ ətəklərində yağan sulu qar bugün Xınalığın içərilərinə doğru yağmaqdadır. Özdə intensiv şəkildə yağır. Qar təkcə Xınalığa yox, Şahdağa da yağıb. Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayr Atağıyeva bildirdi ki, burada qar örtüyünün hündürlüyü 11 sm olub. Avqust ayı hava sürprizləri ilə bol oldu və bunlardan biri də Şahdağda yağan qar nəticəsində 15 sm hündürlüyündə əmələ gələn qar örtüyüdür. Burada müşahidələr 2009-cu ildən aparılır və belə bir hadisə ilk dəfədir ki, qeydə alınır. Ötən illərdə avqustun sonunda yalnız sulu qar müşahidə olunmuşdu. Bir gecə ərzində Respublikanın bir sıra rayonlarında düşən yağıntının miqdarı adətən ay ərzində düşən yağıntının miqdarına yaxın olmuşdur. İntensiv yağışlarla əlaqədar Respublikanın əksər çaylarında sululuq artıb, Böyük və Kiçik Qafqazın bəzi çaylarında isə qısa müddətli sel keçib. Yağıntının miqdarı Kür çayının qıraq kəsəmə məntəqəsində suyun səviyyəsini 19, Qanıq 80, Qabırıda isə 60 sm yüksəldib. Balakən çay, Tala çay, Kürmük çay, Kiş çay, Dəmraparan çay, Əyri çay və Göran çaydan sel keçib. Yağış Şəkinin Aşıq Cuma küçəsində bir evin uçmasına səbəb olub. Nəticədə 5 nəfərin yaşadığı ev yararsız və vəziyyətə düşüb. Axşam yağış yağdı. Əvvəldən işıqlar getdi yağışdan sonra. İşıqlar geyəndən sonra sabaha yaxında elə uşaqlar var idi. Bir qızı var, bir nəvəsi var idi öydə. Elə başladı çürültünü. Qaxındağ kəndləri İlisu və Sarıbaşın əhatəsində olan Böyük Qafqaz sıra dağlarına sulu qar və qar yağıb. Həmçinin Kürmük çayında suyun səviyyəsi artıb, kəndlə əlaqə kəsilib. 86 yaşım var, tarixdə bu olmuyor, keçmişi də işitməmişik ki, belə şey olubdur. Güclü yağışlar Oğuz rayonunda da fəsadsız ötüşməyib. Rayonun Səmət Vurğun küçəsində yağış sularının təsirindən daş hasar orta və aşağı təzyiqli qaz xətlərinin üzərinə aşaraq onları yararsız hala salıb. Nəticədə 500 abonentin qaz təchizatında müvəqqəti fasilə yaranıb. Tam hasar aşmış, asfaltın ortasına kimi aşıb sallanmışdır. Yevlaxın Əkşəm kəndində də Gülövşə Əkşəm su kanalı eləcə də kəndin daxili su arxının daşması selə yol açıb. Kənd arası yolları, həyətləri, məktəbi və digər təsərrüfatları su basıb. Boğazdan gələn sel suları rayonun Xanabad və Əkşəm kəndlərində sakinlərin həyətlərinə dolub, təsərrüfatlarına və əmlaklarına ziyan vurub. Havanın kəskin soyuması Sokarın Xəzərdəki neft platformalarının işinə də təsir edib. Ərazilərdə işlər dayandırılıb, əməkdaşlar təxliyə olunublar. 200-ə yaxın əməkdaşımız artıq dənizdən quruya təxliyə olunub və hava şəraiti normallaşandan sonra öz iş yerlərinə qayıdıb işlərinə davam edəcəklər. Onu da deyək ki, mövcud hava şəraiti ilə əlaqədar gün ərzində Heydər Əliyev prospekti, havalimanı Mərdəkan və Zığbeton yolu havalimanı yollarında sürət həddi bütün zolaqlar üzrə endirilib.